Vahid Əhmədovun Mehman Hüseynovla bomba kimi partlayan müsahibəsindən bu da məlum oldu ki, İlham Əliyevin yaxın çərçivəsi ətrafında da Ukrayna-Rusiya müharibəsinin nə ilə bitəcəyini təsəvvür edirlər və demokratiyanın qalib gəlməsinin labidliyinin fərqindədirlər və hətta belə deyək bunu gözləyənlər də var. Sizcə Vahid Əhmədova qarşı atılan cəza addımları daha nələri əngəlləməkdən ötürüydü? Və sualımın ikinci hissəsi isə Osman Qızı kanalında sizi nə vaxt canlı görəcəyik? Ad gününüzü şəxsən təbrik etmək istərdik. Sevinç xanım, əvvəlcə istəyirəm bizim izləyicilərimizin nəzərinə çatdırım ki, Vahid Əhmədova qarşı nəyə görə bu qədər aqressiv oldular? Bu barədə yəqin ki, sizin proqramlarda çox danışılıb. Mən özüm də başqa proqramlarda danışmışam bu barədə. Amma sadəcə o əsas məsələnin altını cızmaq istəyirəm ki, Azərbaycan hakimiyyəti üçün ölkədə məsələn, sosial problemlərdən danışılması, korrupsiyadan danışılması, məmur özbaşınalığından danışılması, onlar kriminal deyil, təhlükəli deyil. Hətta özlərinin himayə elədikləri, prezident aparatının himayə elədiyi o dırnaqarası müxalifət partiyalarına da imkan veriblər ki, bu mövzuları danışsın. Azərbaycan hakimiyyətini, rejimi silkələyən Vahid Əhmədovun əsasən iki açıqlaması oldu. Biri ondan ibarət oldu ki, Vahid Əhmədov faktiki etiraf elədi ki, bu ölkədə seçki keçirilsə, ölkədə ən çox səsi Xalq Cəfəsi partiyası alar. Biz o öz sıralamasında Xalq Cəfəsini ikinci çəkdi. Birinci yapı qeyd elədi. Amma hər kəs bilir ki, Vahid Əhmədov ayıq adamdır, məlumatlı adamdır, hansı ölkədə yaşadığımızı bilir. O yapı deməyə bilməz. Ona görə də heç kim o birincini ciddiyə almadı. O, belə deyək də, formal qeyd etmədi. Amma ondan sonra əgər Azərbaycan hökuməti 30 il bu qüvvəni məhv eləməyə çalışıbsa, xüsusilə son illərdə İlham Əliyev dəfələrlə Xalq Cəfəsini bitirməklə bağlı göstərişlər veribsə, nifrət çıxışları edibsə, bizə qarşı olmazın təzyiqlərini edibsə, son illərdə partiyamızın 40 nəfər funksioneri siyasi məhbus həyatı yaşayıbsa, yüzlərlə fəalımız inzibati məhbus həyatı yaşayıbsa və bütün bunlardan sonra bu hökumət komandasında, bu parlament komandasında olan, belə deyək ki, nisbətən onların içində o düz sözü deməyə qadir olan və nisbətən hamısından daha hörmətli olan biri qalxıb məhz seçki olacaqsa, həmin bu qüvvə səs alacaq etirafını eləyirsə, bu hökumətin bütün bizə qarşı apardığı uzun illər o təbliğat kampaniyasının boşa çıxdığının etirafı oldu. Etiraf oldu. Bütün deməli hakim düşərcə bir-birinə dəydi. Həm də ona görə ki, Vahid Əhmədovun bu açıqlamalarını xalq bir mənalı dəstəklədi. Yəni, Vahid Əhmədov bunu desəydi, xalq onunla mübahisəyə girsəydi, bu cür effekt olmayacaqdı. Amma xalq onu bir mənalı şəkildə dəstəklədi ki, məhz məsələlər Vahid Əhmədovun dediyi kimidir. Deməli, ona görə də birinci Azərbaycan hakimiyyətini, bax, bu çox ciddi şəkildə narahat elədi ki, Xalq Cəfəsinin prinsipial müxalifətin legitimliyi etiraf olunmuş oldu. Onun elektoral bazasının böyüklüyü etiraf olunmuş oldu. Və həm də xalqın da Vahid Əhmədovla həmrəylik bildirməsi bu fikrin altını cızmış oldu. İkincisi, Vahid Əhmədov sizin də sualınızda vurguladığınız kimi, Rusiya-Ukrayna savaşının bitməsi ilə bütün dünyada demokratiyanın bərqərar olacağına ümidini ifadə elədi və bunu istədiyini ifadə elədi. Bax, bu çox təhlükəli idi hökumət üçün. Necə yəni? Siz bu komandadasınız. Siz bu hökumətin seçdiyi bir nəfər ölkədə seçici var. Vaxtilə Gülər Əhmədova bunu deyib. Həmin o bir nəfərin də seçib razılaşdığı parlamentdə oturmuşsunuz və siz demokratiya arzuluyursunuz. Necə ola bilər bu? Azərbaycan hakimiyyətinin mahiyyətinin göstəricisidir bu. Vahid Əhmədov bütün dünya üçün və Azərbaycan xalqı üçün demokratiya arzuladığına görə onunla bu şəkildə rəftar elədilər, onu linç elədilər. Ona qarşı çox böyük bir, qara quruf bir kampaniya apardılar. Nəyə görə? Təkcə bax, bu rejimi elə rüsva eləyir başa düşən insanların gözündə. Nə deyib Vahid Əhmədov? Deyib ki, demokratiya olsun. Nə gözəl. Hansı xalq istəməz ki, demokratiya olsun, olmasın? Niyə görə olmasın ki bu? Xalqını sevən insan bəs necə düşünməlidir ki?
Amma Azərbaycan hakimiyyəti axı mahiyyətcə demokratiya düşmənidir. Axı Azərbaycan hakimiyyəti demokratiyaya nifrət eləyir. Ona görə də Vahid Əhmədovu bax bu iki kilid məsələyə görə bu şəkildə qara güruhçasına ona qarşı kampaniya apardılar və tamamilə əks effekt əldə olundu. Hörmətli izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm ki, bu günlərdə mən rast gəldiyim elə YouTube-da Kanal 13 sorğu keçirmişdi. 13 min nəfər qatılıb bu sorğuya, 13 min nəfər. Və bir müxalifət kanalı deyil bu kanal. Məsələn, mənim heç vaxtı çıxışlarımı verməyiblər. Demək, bir dəfə əvvəllər olub, sonra olmayıb. Və bu kanalda keçirilən sorğuda Vahid Əhmədov mu düz deyir, yoxsa ona qarşı o danışan parlamentdəki təmsilçilər mi düz deyir? Sorğusunda 13 min iştirak eləyən insanın 97%-i Vahid Əhmədov düz deyir, dedi. Təsəvvür edirsiniz? Yəni, faktiki Azərbaycan hakimiyyəti özünün, belə deyək, o primitiv düşüncəsi ilə Vahid Əhmədova qarşı cüya kampaniya aparırdı. Əslində, özünü rüsva eləmiş oldu. Azərbaycan xalqı Vahid Əhmədovun dediyi fikirlərə sahib çıxdı. Söhbət burada şəxsən Vahid Əhmədova o 97%-in dəstək verməyindən getmir. Söhbət Vahid Əhmədovun dediklərinin düz olmasını 97%-in təsdiqləməsindən gedir. Təsəvvür edirsiniz? Yəni, burada da Azərbaycan hakimiyyətinin bacarıqsızlığı, ümumiyyətlə, ictimai rəylə işləyə bilməməsi, ümumiyyətlə, bunlar zoru bilirlər və zora istinad elədiklərinə görə, həmin o siyasi üsullarla, xalqla işləməyi tamamilə bilmədiklərinə görə, özlərini daha da pis formada rüsva eləmiş oldular. Nəyə görə bəs bunu elədilər? Heç şübhəsiz ki, müsahibədən 10 gün sonra qurulmuş bu tamaşa birbaşa İlham Əliyevin istəyi ilə olmuşdur. Həm də onu mən deməliyəm ki, Vahid Əhmədov bu parlamentdə ən nüfuzlu millət vəkilidir. Hakimiyyəti müdafiə edir yeri gəlmişkən, yəni çaşıb ondan müxalifətçi düzəltməyək, fikrinə düşməyək, sonra məyus olaraq. Xeyr, Vahid bəyə şəxsən insan kimi hörmətim var. Amma təəssüf eləyirəm ki, o müxalifətdə deyil, kaş ki, müxalifətdə olaydı. Amma təəssüf ki, o hökuməti, hakimiyyəti müdafiə eləyir. Amma hakimiyyət də onun nə qədər önəmli olduğunu bilir. Bunu açıq danışaq ki, məsələn, vaxtilə o xalq arasında Quba üsyanı kimi tanınan, Qubadakı o hadisələr baş verən zaman, o kütləvi etirazlar, sonra bir müddətdən sonra hətta onlar ixtişaşa da çevrildi. O etirazlar baş verən zaman Azərbaycan hakimiyyəti xalqın önünə çıxa bilmirdi. Azərbaycan hökumətinin içində kimsə yox idi ki, o danışsın, xalq onu dinləsin. Ancaq Vahid Əhmədov nail oldu ki, Qubada başlanmış həmin o etirazlar daha böyük coğrafiyanı əhatə eləməsin, daha böyük fəsadlara gətirib çıxarmasın, ancaq onu xalq eşitdi. Azərbaycan hakimiyyəti bilir ki, Vahid Əhmədovun onların yanında olmağı onlar üçün əslində bir fürsətdir. Amma hətta belə bir adama da dedilər ki, buna imkan vermək olmaz ki, bu oturub demokratiya həsrəti çəkdiyini açıq danışsın. Və sabahlar başqaları da başlayarlar demokratiya həsrəti çəkməyə. Başqaları da başlayarlar İlham Əliyevin siyasətinə zidd olaraq real müxalifətin gücünü etiraf eləməyə. Ona görə də şəxsən İlham Əliyevin tapşırığı ilə mən buna əminəm ki, başqaları buna cəsarət eləməzdi. Vahid Əhmədova qarşı həmin bu güya kütləvi pisləmə kampaniyası quruldu. Və siyasətdən kənar olduqlarına görə bu işi o Türkiyə qardaşlarımızın dediyi kimi üzünə gözünə bulaşdırdılar. Özlərinə daha böyük zərər elədilər. Vahid Əhmədovun tərəfdarlarını daha da artırdılar. Onu daha da populyar elədilər. Onun dediyi tezisləri daha da tirajlanmış oldular. Bütün parlament isə bütövlükdə tam tərkibdə Vahid Əhmədovla demək olar ki, toqquşdu və əzildi. Bu toqquşmadan əzilən Azərbaycan hakimiyyəti oldu. Azərbaycan xalqı əslində Vahid Əhmədovu əsas götürərək, onu bir simvol kimi götürərək, hökumətə olan bütün o neqativ münasibətini ifadə eləmiş oldu. Azərbaycan hakimiyyətindən nə qədər narazı olduğunu ifadə etmiş oldu. Və oradakı o deputat təyin edilmiş adamlar, onların bir çoxları özlərinin danışıqları ilə özlərini ifşa etmiş oldular. Və demək olar ki, Azərbaycan xalqının gözündən daha da düşmüş oldular. Ona görə hesab edirəm ki, cüya məqsədləri profilaktika idi, cüya Vahid Əhmədova da biz linç eləyiriksə, görün sizin hər hansı biriniz belə danışsanız, sizi neyin yərik mesajını vermək istəyirdilər. Amma necə deyək, obrazlı desək, açılan güllə öz ayaqlarına dəydi və əslində bu kampaniyadan hakimiyyət özü
rüsvay olarak çıktı, antidemokratik mahiyeti ortalığa çıktı, hansı mənəvi prinsiplerden ibaret oldukları ortaya çıktı, Azerbaycan halkına gerçek münasibetleri ortaya çıktı, demokratiyaya nifretleri ortalığa çıktı, demokratiyanın gelişinden korkuları ortaya çıktı. Ona göre de hesab edirəm ki, bu kampanya Azerbaycan hakimiyeti için tam uğursuzluğla başa çatdı. Kaldı ki, hörmətli Sevinç Hanım, bizim deməli canlı müsahibələrə, yəqin ki, buna sizin şübhəniz olmaz ki, bunu yəqin ən çox mən arzulayıram. Biz xatırlayaq, yeri gəlmişkən hörmətli izləyicilər, artıq 3 il tamam oldu. 2020-ci ilin 13 aprelində mənim Sevinç Hanımla məhz müsahibəm olan günü mənim internetim kəsildi, sonra mobil telefonum da kəsildi və o vaxtdan bu vaxta qədər internetim heç bərpa olunmur, nə belə deyək, Wi-Fi ilə, nə mobil internetlə, nə də telefonum bir an sərbəst olunur. Deməli, axşam 8-də telefonum keçirilir, səhər 9-da açılır. Yer gəlmişkən, 3-4 gün bundan qabaq unudub axşam telefonu qapatmamışdılar və elə o məqamdan belə deyək, istifadə eləyib Toplum TV-də bir müsahibəni razılaşdırdıq. Gecə saat 10 idi, filan idi. Özüm də təəccübləndim ki, telefon hələ açıq qalıb. İndi o səhvi xəbər tutublar, indi 3 gündür ardıcı olaraq saat 8 olmamış 7-dən telefonu qapadırlar. Yəni bu qədər sərt bir kontrol var mənim əlaqələrimin üzərində. Və onu da xatırladaq bizim hörmətli izləyicilərimizə ki, bunu niyə görə etdilər? Çünki bilirəm Sevinç xanım xatırlayır, bizim o zaman müsahibələrimiz o qədər böyük maraq doğururdu ki, canlı müsahibələrimiz artıq ən azı 2 kanal eyni vaxtda verirdi və üst-üstə 20 min nəfərə çıxdı bizim canlı yayıma baxanların sayı. Biz 20 min nəfəri keçəndə artıq o qırmızı kartı bizə göstərdilər və mənim internetimi kəsdilər. Demək istəyirəm ki, hər kəs bilir ki, mənim internetimi ona görə kəsiblər ki, məhz mənim çıxışlarımın tirajı aşağı salınsın. Və etiraf edirəm, salıblar. İndi biz daha canlı müsahibə vermirik. Baxmayaraq ki, Sevinç xanım onu texniki olaraq sizə canlı kimi təqdim edir. Amma siz də deyəsən artıq başa düşmüsünüz və hökumətin planını da baş tutub daha əvvəlki qədər canlı müsahibəyə, yəni 20 min yox, heç 10 min də baxış olmur. Buradan yəni itirən mənəm. Zaten hökumət də bunu ona görə edib ki, mən itirim. Sizinlə kommunikasiyam çətinləşsin. İstəyəndə operativ qaydada canlı olaraq sizə çağırışlar eləyə bilməyim. Operativliyi itirim. Baxın, mən indi bax bu müsahibəni indi verirəm sizə. Deməli, 6-ya qalıb 15 dəqiqə. 6-ya qalıb 15 dəqiqə. Demək, bundan daha geç mümkün deyil. Texniki baxımdan alınmır. Amma bundan sonra Sevinç xanım bu materialı yayımlayana qədər saatlar keçəcək və Allah bilir hansı hadisələr baş verəcək. Onları artıq mən şərh edə bilməyəcəm. Və ola bilsin ki, mənim müsahibəm sizə çatana qədər neçə faizsə köhnəlmiş olacaq. Bax, hökumət buna nail olmaq istəyir. Və xeyli dərəcədə qəbul edirəm ki, nail olub. Düzdür. Biz indi onun kompensasiyası üçün müəyyən addımlar atmışıq. Daha doğrusu, mən yox, dostlar atıb bunu. Mən fürsətdən istifadə edib, şəxsən sizə minnətdaram. Təşəkkür edirəm Sevinç xanım sizə. Hörmətli Qənimət Zahidə təşəkkür edirəm. Osman Qızı YouTube kanalı, Azərbaycan Saati YouTube kanalı. Mənim müsahibələrimi sonradan təkrar da verir. Və son vaxtlar Azadlıq qəzeti YouTube kanalı bu müsahibələri sual-sual təkrar paylaşır. Mənim öz Facebook səhifəmdə də təkrar paylaşımlar gedir və üst-üstə həftə ərzində bu verilən müsahibələr 200-300 min nəfər izləyiciyə çatır. Amma o zaman canlı müsahibə birlikdə elə 200-300 min nəfər arasında baxılırdı. Deməli, biz müəyyən itkiyə yol vermişik, amma onu müxtəlif üsullarla kompensasiya eləməyə də çalışırıq və yeri gəlmişəm, mən sizdən buna görə dəstək istəyirəm ki, hökuməti sevindirməyin də, hökumətin planı alınmamalıdır. Hökumət əgər interneti kəsibsə ki, bizim kommunikasiyamız zəifləsin, siz nə eləməlisiniz, siz kömək eləməlisiniz, paylaşmalısınız, bəyənməlisiniz, baxmayan dostlarınıza izah eləməlisiniz. İnanın ki, biz bu həqiqətləri sizə çatdırmaqdan ötürü həyatımızı, qohumlarımızı, ailəmizi, azadlığımızı, sağlamlığımızı ağır riskə atırıq. Siz görmürsünüzmü ki, bizim kimi danışan adamların qarşısına nələr çıxır, hansı taleyləri yaşamalı olurlar? Və bunların hamısı mənə qarşı qoyulan maniyələrdir.
Zaten ona göre pasportumu 17 dildi vermirlər ki, gedib beynəlxalq təşkilatların qarşısında iş apara bilməyim. Ona görə qərargahdan 17 dildi məhrum ediblər ki, işimizi bura bilməyək və nəhayət indi də internetdən məhrum ediblər. Ona görə əlbəttə ki, bu prosesin zərər çəkəni mənəm və bunun əsas çarəsi də Azərbaycanda bizim təzyiqlərimizdə bir, ilkin mərhələdə rejimin biraz yumuşalmasıdır. Biraz əvvəl danışırdıq, bütün dünyadan çağırışlar var. Ola bilsin ki, bu çağırışları bəlkə Azərbaycan hakimiyyəti eşidib, qismən geriyə addımlar ata bilər nəzəri cəhətdən. Olmasa isə, əlbəttə ki, hakimiyyət dəyişəcək də. Prinsipcə, bizim onsuz da tam susura bilməyiblər ki, öncədən yazılmaq yolu ilə olsa da mən həqiqətləri deyirəm, tirajlayıram, sizinlə belə deyə, təmasdan heç vaxt imtina eləməyəcəm və əmin olun ki, məni susturmaq mümkün deyil. Həqiqətləri hər zaman deyəcəm sizə. İkinci variant da var, hörmətli Sevinç xanım. Əgər sizin imkanınız olsa ki, Bakıda sizin də ofisiniz fəaliyyət göstərsin, məsələn, Toplum TV kimi, o zaman mən də gələrəm sizin ofisə, orada canlı müsahibələr verərəm, biz canlı söhbəti yenidən bərpa edərək. Mən bilirəm ki, o da sizin üçün çətindir. Sizə də bu imkanı verməyəcəklər. Amma demək istəyirəm ki, siz də fərqində olasınız ki, bu imkanı bizə tanımayan, Azərbaycanı qol gücünə, dəyənək gücünə idarə edən, zordan başqa siyasət bilməyən, Azərbaycanı istila etmiş ölkə kimi idarə edən, bax bu məhdud qruplaşmadır. O qruplaşma ki, Azərbaycana obyekt kimi baxır. Azərbaycana gəlirli obyekt kimi baxır. Azərbaycan xalqı ilə hesablaşmır, demokratiyaya nifrət edir, xalq iradəsinə, söz azadlığına nifrət edir və belə bir qruplaşmanın əlindən bu xalqı azad eləmək hamımız üçün şərəf məsələsidir. Qaldı ki, sizin ad günümü təbrik elədiniz. Bu barədə sizə təşəkkür edirəm və fürsətdən istifadə edib ümumiyyətlə çox saylı bizim həmvətənlərimizdən çox saylı təbriklər almışam. Hamısına təşəkkürümü bildirirəm. Ömür ona görə verilib ki, mənim aləmimdə millətə xidmət edəsən. Və nə qədər ki, ömrüm var Allahın köməkliyi ilə hansı statusda olursa olsun bacardığım qədər millətimizin xidmətindəyəm. Təşəkkür edirəm. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli bəy Kərimli.